Yeni Dehlidə Almanya kansleri Olaf Scholz Hindistanın başnaziri Narendra Modi ilə birgə mətbuat konferansında bildirib ki, ölkələr silahlanma sahəsində daha fəal əməkdaşlıq etməyi planlaşdırır. Scholz Hindistanın Alman texnologiyasının keyfiyyətini tanıdığını qeyd edib. Onun sözlərinə görə, tərəflər çox konkret işgüzar münasibətdə qarşılıqlı fəaliyyəti genişləndirmək istəyir. Eyni zamanda, Modi'nin sözlərinə görə Hindistan Almanya ilə təhlükəsizlik sahəsində əməkdaşlığı strateji tərəfdaşlığın bir hissəsi hesab edir. O əlavə edib ki, iki ölkə arasında bu sahədə əlaqələrin potensialı var.